أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Deməli, sual verirlər ki, qəbristanlıqda cənazə namazı qılmaq olarmı? Bunu mən bilmək lazımdır ki, qəbristanlıq namaz qılmaq üçün yəni bir yer deyil. Amma istisna hal var, onu da qeyd edəcək inşallah. Nəyə görə olmaz qəbristanlıqda namaz qılmaq? Nəyə görə olmaz? Bu barədə və buna dəlalət edən rəvayətlər var və Allah elçisi sallallahu aleyhi ve sellem buyurmuşdur: "Lə təcəalu buyutakum qubura." Evlərinizi qəbristanlığa çevirməyin anlamında olan hədisdir ki, yəni bu hədisdən anlaşılır ki, qəbristanlıq namaz qılmaq yeri deyil. Və həmçinin bu hədisdə nafilə namazlarını evdə qılmağa, yəni rəğbətləndirmək var. Və həmçinin bu barədə başqa rəvayətlər də var. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Lə tusallu iləl qubur və lə təclisu aləyhə." Yəni qəbirlərə tərəf namaz qılmayın və qəbirlər üzərində oturmayın. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur: "Lə'anəllahul yəhudə və nəsara ittəxəzu qubura ənbiyaihim məsəcid." Yəni deyir ki, Allah yəhudi və xristianlara lənət etsin. Çünki onlar peyğəmbərlərinin qəbirlərini məscidə çevirdilər, yəni səcdə olunan yerə çevirdilər. Bu hədislər də hamısı yəni dəlalət edir ki, yəni qəbir üzərində namaz qılmaq, səcdə etmək, daha doğrusu qəbir olan yerdə qadağan olmuşdur. Həmçinin bunun hikməti də orasındadır ki, yəni qəbristanlıqda namaz qılmaq insanı şirkə aparan səbəblərdəndir. Yəni o şey ki, o əməl ki insanı şirkə aparır, haram hökmü almış olur. Amma dedik ki, istisna hal var. Yəni nə zaman insan qəbristanlıqda cənazə namazı qıla bilər? Burada başqa namazdan söhbət getmir. Söhbət, diqqət yetirin, söhbət cənazə namazından gedir. Sual verən də soruşur ki, qəbristanlıqda cənazə namazı qılmaq olarmı? Söhbət adi namazlardan gedmir, yəni 5 vaxt namazları gedib orada qılmaqdan getmir söhbət. Söhbət o kəsdən gedir ki, cənazə namazı qılmayıb, cənazə namazına çatmayıb. Məsələn, kimsə uzaq bir ölkədən gəlib və cənazəyə çatmayıb. Yəni, ölmüş və ya vəfat etmiş insanın qohumlarından, yəni yaxınlarından kimsə gəlib, yəni özünü çatdıra bilməyib cənazə namazına. Əgər vəfat edənin cənazə namazı torpağa yeni bastırılıbsa, yəni yaxın bir müddətdə, yəni olubsa bu, o cənazə namazını, yəni cəmaatla qılmadığı üçün qəbir başında, yəni cənazə namazını qıla bilər. Yəni alimlər bu halı istisna, yəni bir hal kimi icazəli görüblər. Çünki, yəni buna dəlil də var. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm ölü dəfn olunduqdan sonra qəbristanlıqda namaz qılıbdı. Yəni onun xidmətçisi vəfat edir. Daha doğrusu məscidi təmizləyən xidmətçi vəfat edir. Peyğəmbər sallallahu əleyhi və səlləmin də bundan xəbəri olmur və onu bastırırlar. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bundan xəbər tutduqdan sonra gedib onun qəbri başında cənazə namazı qılır. Bəzi alimlər də yəni bu cür namazın, cənazə namazın, yəni gecikən insanın cənazə namazın qılmasını qəbir başında, qəbristanlıqda icazəli olmasının hikmətindən deyirlər ki, cənazə namazında ruku və səcdə yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm nəyi qadağan edir? Hədisdə nə buyurur? Yəni "La tusallu iləl qubur." Qəbirlərə tərəf namaz qılmayın. Düzdürmü? Namaz isə nədən ibarətdir? Namaz
Namazda əsas hərəkətlər ruku və səcdədir. Ona görə bəzi alimlər deyiblər ki, hikmətdən budur ki, cənazə namazında ruku və səcdə yoxdur. Yəni qəbrə tərəf əyilmək yoxdur. Və bu, yəni bəzi alimlərin rəylərindəndir. Həmçinin də bir qism alimlər deyiblər ki, bu qısa müddət ərzində olub və Peyğəmbər sallallahu əleyhi və səlləm cənazə namazını qılmadığı üçün özü gedib orada qılıb və yeni basdırılmışdı. Bu, yəni yaxın müddətdə baş veribdi. Və bəzi yəni alimlər bunu qeyd ediblər və amma üzərindən uzun müddət keçibsə, artıq bu cür namaz qılmaq doğru deyildir. Və buna dəlil də yoxdur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmin etdiyi əməl, qıldığı cənazə namazı yaxın bir müddətdə olmuşdu. Və daha düzünü Allah bilir.